Neftçaladakı Azərmaş avtomobil zavodunda yeni Xəzər avtomobillərinin yeni modelinin istehsalına başlanılıb. Son xəbər nöqtəzə istinadən xəbər veririk ki, bu barədə zavodun direktoru Emin Axundov bildirib. Onun sözlərinə görə, müəssisədə Xəzər LX modelinin buraxılmasına başlanılıb. Bu model, indiyədək buraxılan Xəzər avtomobillərinin bir qədər sadə, opsiyaları az olan formasıdır. Fərqli mühərriklə buraxılır. Yeni modelin mühərrikinin həcmi 1.7 litr, gücü 115 at gücüdür. Avtomobil digər modellər kimi mexaniki sürət qutusu ilə təmin edilib. Nisbətən sadə olması avtomobilin qiymətinə də təsirini göstərib. Bu avtomobillər əvvəlkilər kimi 18.000 manata deyil, 14.000 manata satılacaq.